Nerede gördüğünüz bunun birinci yere, komanda hesabında birinci yere çıxmış bizim cüdoçularımız əldə ediblər. Çexiya Respublikası burada da qeyd olunub və aynı tarixi də qeyd olunub, aprelin 9-unda. Bəli, görürsünüz. Bizim operatorlar artıq bunu göstərir. Doğrudan da mən əlimə götürəndə elə bildim yüngüldü, birdən belə götürdüm, çox ağırdı. Çox deyəndə, yəni belə ağırdı. Kubok qədər olmasa da, amma yenə də ağırdı. Və burada digər bir medal var, bax onu istəyərdim. Göstərək. O, sizindir Risalə. Bu, birinci yerin medalıdır, təbii ki. Əlbəttə, bu da Risalənin. Çox ağır bir medaldır. Ümumiyyətlə, medallar əksər hallarda görəm, çox ağır olur. Bu da əlbəttə. Göstərək, tamaşaçılarımız da görsünlər. Baxın, biz fəxr edirik, siz də fəxr edirsiniz, hər kəs fəxr eləsin. Və növbəti yarışlardan danışaq. Nə vaxt, hansı yarış gözlənilir bu barədə? İnşallah plan üzrə qarşıda iki dənə yarışımız var. Almanya, bir də Porsche, Avropa kuboklarda, onlarda. İnşallah ondan sonra bir dənə beynəlxalq zborumuz, yəni kənarda beynəlxalq zborumuz var. Avropaya hazırlıq məqsədi ilə. Və iyun ayının inşallah 30-u Litva Kaunas şəhərində Avropa birinciliyimiz var. Ümumiyyətlə, bu ili yeni yetmələr üçün biraz çətin, ağır ildir. Mən keçən dəfə də sizdən bu verilişdə bunu qeyd eləmişdim. Bu il bizdə həm Avropa birinciliyi var, həm Avropa Olimpiya Festivalı var. Arxasında da dünya birinciliyi var. Üç dənə yarış arxa-arxıyadır bizim üçün. Elə olur ki, bir dənə Avropa birinciliyi olur, oynandı. Bu il bura çətinlə düşüb. Bu il idman ilidir. Yeni yetmələr üçün bu il yarışlar arxa-arxıya sarılanıb. O yüzden gerek bizde bir komanda yok, artık biz bir komanda yok, iki komanda yaratmışız ki çeki salma meselelerinde, zerde meselesinden bağlı iki komandamız olsun ki kimse harda sallı eləməmiş, əzləmi, kimse kimdənsə əvəz eləyir, əvəz eləmək, bəli, ikinci bir nömrəmiz olsun. O da şükürlər olsun, bugün 60 kiloya, 66 kiloya qədər və 90 da ağır çəkidə belə iki dənə idmançı gətirib o səviyyə çatdıra bilmişik. Hər çəkdə var 2-2 idmançımız. Hər yarışda müxtəlif idmançılarınız yarışırlar. Bəli, birinci ümumiyyətlə Antalya'dan başlamışıq, İspanya'dan onda görüşmüşük sizinlə. Ora az idmançı var, 16 idmançı aparmışdıq. Sonra ikinci kubokumuz oldu Antalya. Antalya Federasiyamız çox sağ olsun. Bütöv heyətə, 1-3 bütöv Azərbaycan heyətini hamını göndərdik ora. Oradan ələdik. Yaxsı olan 5 nömrə, 3 nömrə onları da götürdük özümüzlə. Ondan sonra qatılmışıq bu Çexiya turnirinə, o da əsas ki, Avropaya gedəcək heyətdir artıq. O da özüm doğru oldu ki, Avropaya gedəcək heyətimiz, Allah aşkına, bugün standart olaraq 3 yarış keçirmişik, hamısında ən azı 4 qızılımız olub. Yəni, 3 kubok güləşmişik, ikisinin çempionu. Bu da təbii ki, böyük bir nəticədir. Bəli, bəli, böyük bir uğurdu. Yəni, Avropanın ortasında bir balaza bir ölkə, amma ona baxmayaraq, bütün ölkələrin hamısında da öndə biz gedirik bugünkü doğru. Yəni, bunun da təbii ki, bizim rəhbərliyin böyük təsiri var, böyük köməyi var. Yəni, uşaqlar üçün kümanlarıdır, qalma yatmalarıdır, yəni hər bir şəraitin yaradılar ki, uşaqlar bunu hiss eləmirlər, bu çətinliyi hiss eləmirlər. Ona görə də inşallah bizim də uşaqların çəkdiyi əziyyət, keçirmiş təlim məşq toplantısı hər halda ki, istiqamətimiz düzdür ki, inşallah ki, bu uğurları imza atmışıq. İnanırım ki, Allahın izniyle bu il Avropada da, yəni bu 4 qızılərdən verməyəcək ən azından. Təbii ki, və düşünür ki, inşallah Allahın izniyle. Doğrudan da gözəl bir nəticədir, 4 qızıl əldə eləmək və komanda hesabı ilə birinci yer olmaq. Bu da əlbəttə ki, Azərbaycanda olan idmana olan qayğıdan, diqqətdən ilə gəlir ki, və ilə nəticəsi də çox gözəl olur ki, necədir ki, biz də sevindirir. Vüsal ümumiyyətlə danışan deyil, istəyirəm Vüsalı danışdıraq. Vüsal, çəkini necə saxlayırsan həmişə 60 kiloda? Çəki barəsində bir az problemlər olur məndə çox vaxt. Yəni, çox yiyirsən, kökəlirsən, yoxsa necə? Ən çox elə yarışda çəkiyə çıxandan sonra olurdu. Vüsaldan yola gedə bilməyəcəyimiz bir nöqtə var, çəki məsələsi. O da çəki məsələsi. Ümumiyyətlə, bizim komanda biraz yeni yetmələrdir, bilirsiniz də. Bunlarla biraz yola getməyə biləcəyimiz yol bu çəki məsələsidir. Çünki uşaqlılar nəpsini görür. Ha, başa salsın ki, ay, bala olmadı, çəki belədir, bu çəki belədir. Uşaq da görürsün, nə bilim, deyirsən, kola içmə, görürsən, götdü onu işte, filan şey içmə, bunu götdü işte. Uşaq da, sonra gəldi, çəkiyə başlayırıq, əzlə çəkməyə, tərləməyə, çəki salmağa. Amma şükür olsun ki, yenə də uşaqlar özün doğruldur. Özlərinə əziyyət verib, həmin çəkini çəkin salamlar, özləri çəkilir o əziyyət, onsuz da. Amma bir parada, baxmayın da, insan biraz stres yaşayır, çəki qabağı.
Ulan onu bizə də yaşadılar müəllimlərə. Özləri də yaşadılar. Həm də özləri də yaşadılar. Amma şükürlər olsun yenə özlərin doğruluğu. Oradan da çox çətin bir prosesdir. Özünə hansısa deyək ki, yeməklərə, nələrəsə, əyləncəyə, bütün bunlara sədd qoyursan. Qadağa qoymaq. Heç bir nə edirsən və plus üstəlik olaraq sən dayanmadan idmanla məşğul olursan. Fiziki olaraq, texniki baxımdan hər tərəfli özünü yəni daha peşəkar etməlisən ki, o nəticəni əldə edəsən. Ramiz müəllim qeyd etdi ki, 2 ay dincəlmək lazımdır. O zərbədən sonra. O zərbədən sonra. Çünki gözünüzə gələsiz. Mən əslində elə bildim, yəni bu zərbələr, diz və dirsək zərbələri rəqibin sifətinə dəymir. Sən demək sifətə də, yəni üzə də vurmaq olur. Bax, elə bayaq da qeyd edim ki, üzü necə yığırlar. Profesional döyüşəndə, yəni Muay Thai-nin profesionalı çox ağırdır. Kickboxing kabirindən də ağırdır. Adi belə boksin profesionalından da belə ağırdır. Çünki MMA-dan sonra belə bir yarışlar da var. Var, MMA da var. MMA-da yəni o fərqləndirir yəni Muay Thai. Muay Thai çox maraqlı idman növüdür. Yəni qıraqdan baxanda elə idman var ki, qıraqdan asan görsənir. Və hansı qaydalar var ki, deyək ki, qadağalar var həmin bu idman növündə? Muay Thai-da. Bəli. Muay Thai-da qadağa bir dənə kəllə vurmaq. Onu olmaz. Qalan bet pisərdir, əlin arxası düz zərbələrdir, dirsək zərbələrdir, klinizdə patiyaşqalardır. Yəni, bunlar gedə-gedə artır, çətinləşir. Azalmaqdan çətinləşir. Və sonda bizim bir mövzumuz var. Bu barədə istəyərdim fikrinizi alaq. Vərdişlərdən danışmışıq biz bugün. Hansı vərdişləriniz var? Nəzərə alsaq ki, idmançılardır, idmançıların vərdişi ilə məşqdir, idmandır. Amma bundan başqa. Belə bir vaxt olmur ki, nəsə vərdişimiz olar. Bu son vaxtlar var ki, imkan olmur ki, inanırsınız, təlimlərdə olanda gedib oteldən yer tuta bilmirik. Məşq, otel, məşq, otel. Yəni, vərdiş, ancaq ən belə bu saatı danlamanız, bu saatı bizim problemimiz yuxu problemidir. Ki, çoxumuzda bir saat harada bir tapaq, bir saat yataq ki, dincərək. İşə vərdiş eləmişsiniz. İş vərdiş. Belədir, iş bizə həyat tərzidir. Saat altda durmalısan, getdik, gəlirik. Çox qısa olaraq, siz Çekyanı gəzdiniz, ümumiyyətlə gördünüz, onu bilmək istəyirik. Yəni, imkan olmayıb, çox duman. Yoxsa necə? Demək... Ancaq elə otel, idman, idman otel. Demək, yarışın 2 gün yarış idi. Bildiriz ki, 2 gündə təlim məşq toplanışı. 2 gün o təlim məşq toplanışı, həmən dediyim kimi. Orada da məşqlər biraz bir şeydir. 9-dan 11-ə qızlar oğlanlar girir. 11-dən 1-ə işləmiş qızlar. Təzədən 2-ci məşqə, 3-ə işləmiş, 3-ün yarısı oğlanlar girir. Heç otelə çatıb yemək yəmirdi biz məşqçilər və həkim, masajist, müəllimlərlə demək olar ki, qarlı zalın ortasında. İdmançılar avtobusuna göndərir. Vaxt olmurdu. Təlim məşqinin ikinci günü sona getdikdən sonra, axşam saat 7-dən 6-dan sonra elə bir qızlarla, mən, oğlanlarla da Emin müəllim, bunlarla bir, dedik, sonunda bunların bir idmanla bir görünüşüdür, bilməlidir də, Avropa necədir, nədir, bəli. Elə bir yemək yeməyə çıxdıq belə. Aynen. Bu formada. Çox sağ olun, təşəkkürümüzü bilirsiniz. Çox təşəkkür edirik sizə. Minnətdarım ki, gəldiniz təbii ki və buyur. Bəli, sonda qonaqlarımızı bir daha təqdim eləmək istəyirəm. Ramiz Ramizadə, Judo üzrə yeni yetmələrdən ibarət milli komandanın baş məşqçisi. Təşəkkür edirik sizə və fəxrlərimiz. Vüsal İbrahimov, Avropa Kubokunun qızıl medalçısı. Vüsarə Kərimova, Avropa Kubokunun həmçinin qızıl medalçısı. Təşəkkür edirik bir daha və Muay Thai üzrə 8 dəfə Azərbaycan çempionu, 4 dəfə beynəlxalq turnirin çempionu, 3 dəfə Dünya Kubokunun sahibi, Dünya çempionu Orxan Əkbərli idi qonağımız. Təşəkkür edirik sizə bir daha və hər zaman sizinlə fəxr edirik və fəxr də edəcəyik. Hal-hazırda isə reklam zamanıdır, reklamlardan sonra yenidən studiyamız olacaq.